Mən bu malın buraxılış tarixi 15.01.2023 normal. Bir də bunun bitmə tarixi var. 30.02.2023. Yəni ancaq Azərbaycanda fevral ayı 30-dan ibarət ola bilər. Kanal 13-də Walmart mağazalar şəbəkəsindən istehlakçı şikayətinin yayılmasından sonra qarşı tərəf Aymin şirkəti kanalımıza açıqlama verib. Onlar bildirib ki, görüntüsü yayılan kalbasa məmulatının üzərində son istifadə tarixinin səhv yazılması Walmart ticarət şəbəkəsinin deyil, şirkətin texniki səhvinin nəticəsidir. Bu mallar istehlaka tam olaraq yararlıdır. Yanlışlıq yalnız həmin məhsulların tarixindədir. Yaranmış vəziyyətlə bağlı alıcılardan və öz tərəfdaşlarımızdan üzr istəyirik deyə şirkətdən bildirilib. Qeyd olunur ki, həmin kalbasa partiyası cəmi 600 kilogram olub və onun böyük hissəsi artıq satışdan yığışdırılıb. Mən bu malın buraxılış tarixi 15.01.2023 normal. Bir də bunun bitmə tarixi var. 30.02.2023. Yəni ancaq Azərbaycanda fevral ayı 30-dan ibarət ola bilər.